Dedi ki, bəs bunun məsələsi o cür nədir ki, bu Naxçıvanlıdır. Azərbaycanın müstəqilliyi, o üçün böldülər bölgülərə. Mən Naxçıvanlıyamsa, deməli mənim üçün sosial olmaz. 17 ildir kirayələrdə yaşayan Naxçıvan Muxtar Respublikası Şəhər rayon sakini Cəmil Babayev Səbai rayon icra hakimiyyətindən şikayətçidir. O deyir ki, maddi durumunun ağır olması ilə əlaqədar icra hakimiyyətinə müraciət edib. Orada ona müxtəlif vədlər verilsə də, sonradan bu vədlərin yerinə yetirilməsindən imtina edilib. Sosial yardım ala bilməyən, yoldaşının və özünün ağır xəstə olduqlarını deyən şikayətçi bildirir ki, imkansızlıqdan əlaçı uşağını məktəbə göndərə bilmir. Sahətimlə bağlı mənim indi biraz problemlərim var. Elə bir problemdir ki, bir xeyrxalq iş görmək istədim. O vaxt bildim ki, sahətimdə problem vardı. Birinə qan verdim, ondan sonra deməmiş, qanımda problem çıxıbdı. İndi umtetetim düşür, vəziyyət o cür nə deyil, özüm də 6 uşaq atasıyam. Uşağım da, anasının da problemləri olduğuna görə, nasazlığı olduğuna görə, uşaq da, uşaqlardan da içində bir dənəsi çox mükəmməl oxuyurdu. 51 nömrəli Səbari rayonunun 20-ci sayəsində 51 nömrəli məktəbdə oxuyurdu. Dolanışığımızın çətin olduğuna görə mən uşağı təhsilindən yayındırdım. Buna görə nəsə bütün icra başçısından, polis orqanından gəldilər, məni də qınadılar ki, bəs niyə sən bizlərə müraciət eləmirsən? Mən götürdülər, uşaqlarla bir yerdə apardılar icra hakimiyyə, onda Eldar Həsənovun, Eldar Əzizovun vaxtında idi, Səbari rayonunun 2017-dən söhbət edirəm. Sə getdik, düz də özün qəbulunda olmadıq, orada yaxşı qəbul elədilər, dedilər sizin məsələ ilə baxılacaq. Ta ki 2018-ə qədər mənə elə o qapı, bu qapı, baxdım ki, icra olunmur. 2019-da bu təzə başçı gələndən sonra Vüqar İbrahimovdur, səhv eləmirəmsə. Bu təzə başçı gələndən sonra mənə dedi vəziyyəti, mən də bunu nağıl elədim. Onun bir işçisi var, Qabil müəllim, dedi ki, mən sabahları bu məsələ ilə maraqlanacaq. Sabahsı günü, halbuki 2017-də də o sözü vermişdi. Yenə Vüqar müəllimin yanına görüş aldım, başçının, girdim yanına, dedi, bəs siz o gün nə buradaydı? Dedim, bu sizin məmurunuzdur. Söz verdi, icra eləmədi. Dindirdilər, dedi ki, bəs bunun məsələsi o cür nədir ki, bu Naxçıvanlıdır. Azərbaycanın müstəqilliyi, o üçün böldülər bölgülərə. Mən Naxçıvanlıyamsa, deməli mənim üçün sosial olmaz. Halbuki prezidentimiz bir dənədir, o da fərmanı bir dənədir. Da, bu hamıya şamildir. Mənə orada başçı dedi ki, sənə bir dənə götürək, Bakı şəhərinin baş idarəsinə yazaq, icra başçısına. Oradan bizdən bu səlahiyyət alınıbdır. Sənə bir dənə torpaq verilsin, tihməyi mənlik, o məmurum, bu nə bilim filan kəsim. Hərəmiz bir şey eləyə yazıq, sənin kimi böyük ailə başçısına biz bu önləri qoymarıq, narahat olma, sənin uşaqların da yaxşı yaşamağa haqqı var. Onu da başçıdan da sağ olsun, diqqət elədi, məktubun cavabı, gözəl cavab da gəldi, sərəncam verildi 59-cu maddiyə əsasən. Və sənə Bakı şəhərinin, Səbari rayonunun bələdiyyəsi, oradan sənə torpaq ayrılsın. Bu məktubu görəndən sonra cənab başçının yanına bir də getdim, dedim ki, bu məktubun cavabı gəldi, şad vəziyyətdə getdim. Bu qayıtdı ki, nə danışsan, onlar düzgün iş görməyibdir. Dedim, nətər, yəni siz bir dənə başçının, siz Səbari rayonunun başçısınız, o da Bakı şəhərinin başçısıdır. O çıxartdığı fərmanı, yəni ki, siz icra eləmək istəmirsiniz, yoxsa atırsınız yenə həmən ki, kimin, ya siz elə dedim mənə, əgər ki, qorxursunuzsa mənə ev tihməkdən, verdiyiniz vərdən qorxursunuzsa, mənə bir torpaq ayırın, heç olmasa gedim tartanışa, dosta, qardaşa, deyim ki, qardaş, vəziyyətim budur da, canım xəstədir, sahətim o vəziyyətdə deyil. Heç olmasa indiyə qədər 17 ildir kirada qalıram, indi gedim özüm üçün heç olmasa, bilim ki, dedi get, hara gedirsən get, ümidimiz Allahdan kəsilməz. Yenə də mən səsimi burdan səsləyirəm, Azərbaycanın bir prezidenti var, onun xanımı, məsələn, vitse prezidenti Mehriban Əliyeva var. Mən bunlara məcbur qalıb bunlara səsimi səslənirəm ki, mənim səsimi eşitsinlər ki, Azərbaycanın belə vətəndaşları var.
İndi mən bəlkə məndən də çox ailə uşaqlılar vardı ki, bəlkə onlar da səslərini kiməsə, məktublarını kiməsə, neçə yerə məktub çatdı, bəlkə özlərinə də məktub yazmışam, bəlkə gedib heç çatmayıbdı. Çatsaydılar, bəlkə böyük ehtimalla mənim səsimə səs verərdilər. Tamam, baxdım ki, mənim səsimə eşidən yoxdur. Məcbur mən sizdən artıq dərəcədə xahiş eləyirəm ki, mənim bu vəziyyətimlə əlaqədar mənim bu işlərimə baxılsın. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfi mövqeyini işıqlandırmağa hazırıq.